Lerik reyonunun Mulallan kent sakini Şehriyar Mirza Hüseyinoğlu Rahimov televizyamıza müraciət edərək Livedirge kəndində yaşayan ərazi üzrə meşə təsərrüfatına nəzarəti həyata keçirən Meşəbəy İzzət Zahidovun satış məqsədi ilə Mulallan kənd meşəsində ağacları kəsməsindən etiraz edib video çəkiliş apardığından Meşəbəyinin şər və böhtanına məruz qalmasından şikayətlənir. Şəhriyar Rəhimov iddia edir ki, Meşəbəy İzzət Zahidov özünün şəxsi məqsədlərini həyata keçirmək üçün satış məqsədi ilə nəzarətində olan meşələri qırmaqla, vəzifə səlahiyyətlərini aşmaqla məşğuldur. Belə ki, Şəhriyar Rəhimov meşə ərazisində özünə məxsus heyvanları otararkən Meşəbəy İzzət Zahidovun ağacları kəsməsinin şahidi olur. Meşəbəyinin qanunsuz əməllərinə etiraz edən kənd sakini baş verənləri video çəkilişlə lentə alır. Şəhriyar Rəhimovun iddiasına görə başına döndüyü Meşəbəyi oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı prinsipinə əməl edərək dərhal 102 xidmətinə zəng vurur. Daha sonra rayon polis şöbəsində Şəhriyar Rəhimovun izahatı alınır və şikayətçi baş verənləri olduğu kimi izahatında göstərir. Lakin 5 aprel 2020-ci il tarixdə Şingəldə olan ərazi nümayəndəliyinə çağırılan Şəhriyar Rəhimov dediyinə görə nümayəndəlikdə əsil senarili tamaşanın qurulduğunu anlayır. Nümayəndəlikdə şikayətçiyə bildirilir ki, meşədə ağacları sən özün kəsmisən. Cavabında şikayətçi qeyd edir ki, ağacları kəsib doğrayan kəsdiyi ağacları ictimailəşdirməz. İddiaya görə bu senarinin əsas qəhrəmanı bağda mənəm Bağdadda kör xəlifə prinsipi ilə işləyən Meşəbəy İzzət Zahidovdur. Meşəbəy ifşa olunduğunu görüb şər və böhtan atmaq yolunu seçib, hər bir halda şikayətçinin iddialarını diqqətimizdə saxlayıb araşdırmağa çalışacağıq. Qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Təbiəti mühafizə edilməsi dövlətin xüsusi nəzarətindədir. Kimliyindən asılı olmayaraq meşə təsərrüfatından qanunsuz olaraq özünün şəxsi məqsədlərini ödəmək məqsədi ilə istifadə edilməsi cinayətdir. Əminik ki, aidiyyatı təşkilat məsələni diqqətdə saxlayacaq və obyektiv araşdırmaqla təqsirli şəxsi müəyyən edib cəzalandırılmasını təmin edəcək. Mövzunu diqqətdə saxlayacaq. Müqabil Hüseyn, Ümid TV, Lerik.